5-ci fəsil təravih barəsindədir. Şeyx Rahimullah buyurur ki, təravih namazın gecələrində qılınan gecə namazına deyilir. Vaxtı da işə namazından fəzr namazına qədərdir. Bu Peyğəmbər sallallahu aleyhi ve sellem namazın gecələrində təravih qılınmağa rəğbətləndirib. Buyurur ki, mən qam Ramazan imanın və ihtisabən qıfıra ləhu mə təqəddəmə min zəmbi. Kim Ramazanı imanla və əzrini Allahdan istəyərək gecə namazlarını qılarsa, onun keçmiş günahları bağışlanar. Hədisi Buxarı Allah deyib. Beləcə də Səhih Buxarıdə Ayşə radiyallahu anhadan varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir gecə məsciddə namaz qılır və insanlar da onunla namaz qılırlar. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm səhərsi gündə namaz qılır və insanlar çoxalır. Sonra 3-cü gün və yaxud 4-cü gün insanlar toplaşırlar və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara çıxmır ki, namaz qıldırsan. Səhərsi gün Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, artıq mən sizin nə etdiyinizi gördüm, mənə çıxmağa yalnız o mani oldu ki, qorxdum ki, bu namaz sizin üzərinizə fərz olar. Və bu da Ramazanda idi. Və sünnə də odur ki, insan təravihə 11 rükət qılsın və hər 2 rükətdən bir salam versin. Çünki Ayşə radiyallahu anha Peyğəmbər sallallahu aleyhi və səlləmin Ramazandayı namazı barəsində soruşulur və buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm nə Ramazanda, nə də qeyri-Ramazanda 11 rükətdən artıq qılmazdı. Hədisi Buxarı və Müslim rivayət edir. Beləcə də Muvattada Muhammed bin Yusufdan varid olub ki, o da etibarlı ravidir. Səib bin Yezid'dən, o da sahabidir. Yəni, Ömər radiyallahu anhu, Ubey bin Kəbi və Təmim iddəriyə əmr edir ki, insanlar üçün 11 rükət qıldırsınlar namazı. Və şeyh sonra buyurur ki, əgər 11 rükətdən artıq qılarsa, heç bir problem yoxdur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm gecə namazı barəsində soruşulur və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, gecə namazı 2-2-dir. Əgər sizdən biriniz sübhün çıxmağından qorxarsa, onda bir rükət vitrlə tamamlasın ki, qıldıqlarını tək etsin. Hədisi Buxari və Müslim rivayət edib. Lakin şeyx buyurur ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən varid olan ədədə mühafizə etmək, yəni təmkinliklə, namazı uzadaraq, insanlara əziyyət vermədən bu daha əfzəl və daha kamildir. Amma indi insanların, yəni bəzi insanların etdiyi namaz qıldırmaları, hansı ki onlar namazı sürətlə qırırlar, bu Peyğəmbər sallallahu aleyhi və səlləmdən varid olanın əksinədir. Əgər həmin sürətlə qılmaq namazda vaciblərdən birini tərk etməyə və yaxud rükunu tərk etməyə gətirib çıxarırsa, o zaman həmin namaz batıl olar. Və imamlardan çoxusu da namazda təravih namazlarını təmkinlə qırmırlar. Və bu da onlardan xasadır. Çünki imam tək özü üçün qılmır. İmam həm özü üçün qılır, həm də başqası üçün qılır. Və o da əmir kimidir. Ona ən məsləhətli şey etmək vacibdir. Artıq elm əhli zikr ediblər ki, yəni insanların, yəni məmumların, imamın arxasında duranların hər hansı bir vacibi tərk etməyə gətirib çıxaran sürət, namazda qılınan sürət imama məkruhdur, bəyənilmir. Və şeyx buyurur ki, sonra buyurur ki, yəni insanlara lazımdır ki, yəni, təravih namazını qılmağa həris olsunlar, bir məsciddən başqa məsciddə getməklə o namazı itirməsinlər. Yəni, əgər imamla, imam gedənə qədər, axıra qədər durub namaz qılarlarsa, ondan sonra öz yatarlarında yatsalar belə onlara gecə namazı sayılır. Və sonra şeyx buyurur ki, rəhiməhullah, yəni qadınların təravih
namazına gəlməsinin heç bir problemi yoxdur. Əgər fitnədən əmində olarlarsa, bir şərtlə ki, yəni adi halda gəlsinlər, açıq-saçıq bəzənərək və ətirlənərək gəlməsinlər. Allah subhanahu taala bizi eşidib faydalanlardan etsin. Və salamu aleykum və rahmetullahi və barakatuhu.